Fatma ve Mila arasında həftələrdir sürən rəqabəti Fatima qazandı. Mila artıq ona söz çatdıra bilmir. İndi də Fatima onun arxasınca düşərək Milanı əsəbləşdirmək üçün əlindən gələn edir. Sən heç nə bacarmırsan, desən də Mila. Yəni ki, mənə təsir eləmir. Həmidə! Ərazini gəzirəm o! Gəz o tərəfi də mən gəzdim, yer gəzmə! Sənə nə var? Özüm bilərəm. Ərazini gəzirəm. Ərazini gəzirəm. Gəlmirəm o. Uuu, yaşdı bura. Səhər deyil, istədiyim yerə gedərəm. Fatıma İlahənin də dəstəyi ilə ona cavab qaytarması üçün Milan nə qədər təhrik etsə də, Mila özünə hakim olub heç nə demir. Həmin də sən qorx ki, mən bunu sürüyüm burada. Sənin başın üçün de. Yaxşı, mən də sənə dedim ha. Mənim yanına gedən, hadi günah kimi danışıram. Mənim yanına gedəndən sonra danışmaq yersizdir. Səhər-səhər bir enerjim var, səni doğrudan sürüyərəm. Allah haqqı, gözlürəm gəlsin, ilişsin, inanırsan. Gözlürəm gəlsin, ilişsin. Qorxaqdır. Yamalayacaq üstünü örtücək, çünki qorxaqdır. Gücü çatmır. Təsəvvür elə, ilahə, sənə gücü çatmır. Bilsəm, ilah necədir. Emin deyib ki, mənim yanımda dalaşmayın, ona görə susuram. Gəl o tərəfə, qızların yanına. Sən orada göstərim sürmək necə olur. Allah, özüm olsun. Özüm olsun. Tamam, hani sən izləyəm. Hala, get oyna, öləcək. Kim odasın? Mila, qıdalı cəhvər, da qiyə buralasan səni. Ayda, bu bakuda olmayacaq da. Yaşdı. Sustur onu, mənə Türk lazım deyil. Duracam, o da Türkiyəyə getmə. Om şey işləyək. Evet. Çubuğu vermə. Allah təpəsin. Uduzdur. Qanım yoxdur, çubuqla kimə gəldi duracaq? Qun ayağının üstündən elə, qan qox eləmiş. Həngi gözləyirəm ki, gəlsin də, ilişsin də mənə. Qurum qaldım. İlişəm.